Ümumdünya Səhiyyə Təşkilatı uşaqlarda koronavirusun yarattığı ehtimal olunan qeyri-adi xəstəlik barədə məlumat verib. Modernas təşkilatın saytına istinadən xəbər verir ki, ABŞ, İtaliya, İspaniya, Fransa, Böyük Britaniya və İsveçrədə 100'dən çox yoluxma faktı təsdiq olunub. Dünyanın müxtəlif ölkələrindən olan həkimlər intensiv terapiyaya daxil olunan uşaqlarda damarları, ürək və digər orqanları zədələyib, iltihab, qızdırma, maddələr mübadiləsini pozan və toksik şok yaradan xəstəlik aşkar ediblər. Uşaqlar bir qismində koronavirus aşkar olunsa da, bir qismi virusa yoluxmayıb.